أعوذ بالله السميع العليم من الشيطان الرجيم. تبارك الذي جعل في السماء بروجا وجعل فيها سراجا وقمرا منيرا. وهو الذي جعل الليل وَجَعَلْنَا
Ala melle nebiye ba'da ma ba'd. Selamun aleyküm ve rahmetullahi ve berekatuhu. Elhamdülillah güzel nezi kardeşimiz de buyurdu. Güzel gündeyi, güzel meclisteyi. Her iki taraf yakındı, kardeşlerimizdi. Allah mübarek eylesin, hayırlı bereketli olsun. Peygamber sallallahu aleyhi ve sellem hemşe görendi ki iki zaman evlenir. Hayır ve bereketi isteyerdi o aile için. Ve tabii ki hayr-i bereket Allah'ın elindedir. Çünkü Allah subhanahu teala her şeyin halikidir. Ve her şeyin ve her şey onun elindedir. Ona göre bunu başa düşen insan bunları hamsın, ruzunu da her şeyde, hayri de en birinci Allah'tan ummalıdır. En birinci. Ve sonra sebepleri düzgün tutmalıdır. Yani düzgün adım budur insan için, Müslüman için deysen. Ama gayrimüslüman olar veya kim ki tevhidi bilmeyip, başa düşmeyip, eşitmeyip, öğrenmeyip olar Allah'a yok mesela özlerine sığınırlar veya özlerine hatta deyirler men elədim vesaire. Ama bilmir ki her şey Allah deyir yani. Allah'ın izni olmasa sen eləyebilməzsin. Ve hemşin de terbiyedir. Allah bizim halikimizdir, böyüğümüzdir. Ona göre terbiye bakımından da hemşinin ne oldu? Allah'a nispet elemezsen. Hususen de bütün hayırları. Ve aile hayatı mühim meseledir insan hayatında. İnsan onunla kamilleşir, tamamlanır. Hem şahs kimi, hemçinin de Müslüman kimi ve cemiyet de ailelerden ibarettir. Ne kadar aileler çoğalsa, ne kadar sağlam aileler olsa, görürsünüz ki cemiyete de təsiri olacak. Lakin hemçinin aile məsuliyyətdir. Məsuliyyətdir. Hem kişi məsuliyyət taşıyır, hemçinin de kadın da məsuliyyət taşıyır. Kişi gereği adil olan, en mühim meselelerden biri adil olan. Adilliğin eksi nedir? Zulüm. Zulüm olmuyor. Düzgün, nece deyirlər, evde siyasetin qurmalıdır. Her iki taraf birbirine hürmet olmalıdır. Birbirini sirrin başkalarına, ailenin sirrin başkalarına açmamalıdır. Aile bir qaladır.
galon mal. Ve problem olanda gerek öz aronda həll eləyəsən. Ve kişi de böyük məsuliyyət taşıyır. Siyasi düzgün qursa evində nəticəsi olacaq. Bir-birini başa düşmək, bir-birinə səhv eləyəndə keçmək. Xüsusən uşaqlar olanda, uşaqların yanında məsələn necə bir-birinə danışmağı. Bunlar mühümdür, qardaşlar. Bir-birlərini təhqir etməməli. Həm ata kimi uşaqların gözündə ananın hörmətini saxlamaq, həmçində ana kimi atanın hörmətin uşaqlarda gözlərində saxlamaq fikirlərində. Çünki həm o hörməti, həm atanın hörməti, həm anaya hörməti valideynlərdən asılıdır. Əgər kişi öz uşaqlarının yanında başlayacaq təhqir eləmək öz qadının, uşaqlar eşidirlər. Olmaz. Və ya məsələn, əksinə, qadın başlayacaq öz ərini uşaqlarının yanında təhqir eləməyə. Və ya gedəcək qonşuda təhqir eləyəcək, pis danışacaq. Əgər qadın hörmət eləsə evində öz ərinə, qonşular da o kişiyə hörmət eləyəcək, qohumlar da. Yox, əgər alçaldıcı nələrsə deyəcəksə, görürsən, qonşular da o kişiyə hörmət eləmir. Qohumlar da. Ona görə qadın mühümdir, rolu böyükdir ailədə. Necə ki, ərin də kişinin. Həm uşaqların tərbiyəsində. Ona görə sağlam ailə eləmək, sağlam aləmi qorumaq. Hasan deyil, gerek diqqətli olasa, oyaq olasan, ailəni haramlardan qoruyasan, haram fikirlərdən qoruyasan. Bunlar mühümdür, qardaşlar. Elhamdülillah, qardaşımız həmçinin şəhidlər məsələsində toxundu. Allah onları şəhidlər kimi qəbul eləsin. 5 il bundan qabaq yadınızdadırsa, döyüşlər gedirdi bu vaxtları. Döyüşlər gedirdi. Hamımız bədəncə orada olmasaq da, fikirlərimiz, qəlbimiz, hamısı orada idi. İzləyirdi o günləri. Möhtəşəm günlər idi. Hər gün harası alınırdı. Ləzzət alırdı. Ləzzət alırdı, insanlar necə ölür, ləzzət alırdı. Düşmən də ona görə. O bomba düşəndə o ermənilərin ortasına, necə ləzzət alırdı insan? Düşməndir. Allah subhanahu taala bizim o orada vəfat edən oğullarımızı, atalarımızı, qardaşlarımızı şəhidlərdən qəbul etsin. Allah qazılarımıza şəfa versin. Allah valideynlərə, ataya, anaya səbirlər versin. Allah xalqımıza hidayət versin. Allah bizə işini faydalanlardan etsin. Təbrik edirəm yenə. Çox danışmaq istəmirəm. Allah mübarək eləsin, xeyirli, bərəkətli olsun. Hər iki tərəfi təbrik edirik. Və səlamu aleykum və rahmetullahi və bərəkətuhu. Elhamdülillahi Rabbil aləmin. Və salatu və səlamu alə əşrəfil ənbiyəi vəl mürsəlin. Nəbiyyina Muhammedin və alə alihi və ashabihi ecma'in. Esselamu aleykum və rahmetullahi və bərəkətuhu. Qardaşımızı təbrik edirəm. Allah mübarək eləsin, Allah Taala bu izdivacda hər bir xeyri cəm eləsin. Allah Taala yeni evlənənlərə itaətdə olan uzun ömür versin, ailə saadəti, ailə xoşbəxtliyi, əməli salih, zürriyyət nəsib eləsin. Ümumiyyətlə, insanın həyatında evlənmək mərhələsi, ailə qurmaq yeni bir mərhələdir. Və insan ailə həyatına başlayır və bu həyatı da insan çalışmalıdır. Necə ki, bütün ömrünü İslam dininə uyğun, Allahın şəriətinə uyğun qurduğu kimi çalışmalı da ailə həyatını da İslam dininə, şəriətə uyğun etsin.
Allah'ın bize verdiği nimetler çoktur. Allah'ın nimetleri sayısız hesapsızdır. Allah Teala buyurur ki: "Ve in te'uddu ni'metallahi la tuhsuha." Eğer Allah'ın nimetlerini sayıp kurtarmak isteseniz, sayıp kurtarabilmezsiniz. Ve sözsüz ki en büyük nimet İslam nimetidir. Allah'ın bize verdiği en büyük nimet bizi İslam dinine yönetmesidir. Bizi Müslüman etmesidir. Ve Allah Teala Kur'an-ı Kerim'de İslam dinini en büyük nimet olduğunu bildirerek buyurur: لَقَدْ مَنَّ اللّٰهُ عَلَى الْمُؤْمِن۪ينَ اِذْ بَعَثَ ف۪يهِمْ رَسُولًا مِنْ اَنْفُسِهِمْ يَتْلُوا عَلَيْهِمْ آيَاتِهِ وَيُزَكِّيهِمْ وَيُعَلِّمُهُمُ الْكِتَابَ وَالْحِكْمَةَ وَاِنْ كَانُوا مِنْ قَبْلُ لَف۪ي ضَلَالٍ مُب۪ينٍ. Allah Teala buyurur ki, Allah müminlere onların öz içinden özlerine Allah'ın ayelerini okuyan, onları günahlardan, pisliklerden temizleyen, onlara kitabı ve hikmeti, yani hadisleri öğreten bir elçi göndermekle müminlere büyük bir nimet vermişti. Yani Allah Teala burada peygamberi göndermeyi, müminleri İslam'a yönetmeyi büyük bir nimet adlandırır. Hemşinin başka bir ayette Allah Teala buyurur ki: "El-yevme ekmeltu lekum dinakum ve etmemtu aleykum ni'meti ve raditu lekumul İslam dinen." Allah Teala buyurur ki: "Bugün sizin dininizi sizin için kamilleştirdim ve size olan nimetimi tamamladım ve sizin için din olarak İslam'ı seçtim." Yani Allah Teala burada şüphesiz İslam dinini nimet adlandırır. Size olan nimetimi tamamladım. Ve biz fikir verseniz arkadaşlar, hakikaten de bizim dinimiz, yani İslam dini diğer dinlerden kat kat üstündür. İslam dini güzel dindir. Yeryüzünde bugün 5 milyar insanın itikad ettiği çoklu dinler var. Lakin bu dinlerin içerisinde en kamil olanı, bu dinlerin içerisinde en üstün olanı, en güzel olanı İslam'dır. İslam dini, necə ki Peygamberimiz sallallahu aleyhi ve sellem buyurur ki, 5 esas üzerinde kurulur. Buniyel İslamu ala hamsin. Şehadeti en la ilahe illallah ve enne Muhammeden Resulullah ve ikami salati ve itai zekati ve savmi ramadan ve hac. İslam dini 5 dayak üzerinde kurulur. Birincisi kelime-i şehadettir. Ve kelime-i şehadet İslam dininin esasıdır. İslam dininin bünövresidir. İslam dini kelime-i şehadet üzerinde kurulur. Ve kelime-i şehadet de nedir? Allah'tan başka ibadete layık hak mebub yoktur ve Muhammed onun kulu ve elçisidir. Ve hansı ki bütün dinler, bütün peygamberler mehz öz ümmetlerine tek Allah'a ibadet etmeye çağırırlar. Bütün dinlerin, bütün peygamberlerin gelmeyinin esas meselesi budur. Ve sonra gelir namaz. Kelime-i şehadetten sonra gelir namaz. Ve bunu da geydim ki, bir insan İslam dinine mehz kelime-i şehadetle dahil olur. Ve sonra gelir namaz. Fikir versen arkadaşlar, namaz en kamil ibadetlerden biridir. Yani bütün din mensupları Allah'a ibadet edirler, müxtəlif şəkildə. Hristiyanlar da Allah'a ibadet edir, Yahudiler de Allah'a ibadet edir, bütpərəstlər de vs.
İstənilən din, baxsan, onlarda ibadət var. Lakin fikir versək, müsəlmanların ibadəti, namaz ən kamil ibadətdir. Və əgər biz namazın qılınma qaydasına baxsaq, fikir verərik ki, namazda Allaha müti olan ən əsas hərəkətlər seçilir. Yəni, insan öz bədəni ilə, həm sözləri ilə namazda Allahın kəlamı oxunur. Həmçinin qiyamda dayanır və sonra ruku vəziyyətinə gedilir və ruku da nədir? Allah qarşısında boyun əymək. Və sonra rukudan qalxırıq və rukudan qalxırıq və daha kamil bir hərəkəti, ibadəti yerinə yetirmək. Bu da səcdədir, səcdəyə getmək üçün. Səcdəyə gedirik və həmçində rukuda, səcdədə Allahı tərifləyirik. Rəbbimizə həm sana deyirik. Və namaz ən əzəmətli ibadətlərdən biridir. Ən kamil formalar. Fikir versək, namazda ən kamil hərəkətlər seçilir. Və ən kamil, ən gözəl sözlər seçilir. Allahı tərifləmək üçün. Və sonra oruc gəlir. Zəkat, üzrəm. Sonra zəkat gəlir. Və zəkat da nədir? Kasıbların kasıblara yardımdır. Yəni imkanlı varlı müsəlmanların ildə bir dəfə öz mallarının müəyyən bir hissəsini kasıblara verməkdir. Və fikir versək, burada da yenə də ən kamil yardım nədir? Müsəlmanlardadır. İldə bir dəfə müəyyən malın müəyyən bir hissəsini kasıblara verməkdir. Bəzən baxırsan, insanlar sual verirlər, xüsusən də ateistlər və s. deyirlər ki, bəs Allah Taala əgər varsa, nə üçün Sudanda insanlar, müsəlmanlar acından ölür və yaxud filan yerdə acından ölürlər, insanlar, uşaqlar ölür. Bəs əgər bu belə nisbət, nə üçün Allah Taala bunlara yardım eləmir? Halbuki biz fikirləşsək, düşünsək, onun günahları da insanların özündədir. Yəni Allah Taala paç və müqəddəsdir. Allah bizə qayda qoyur, şəriət qaydası qoyur. Zəkat vermək. Əgər bu gün yer üzündə olan bütün imkanlı insanlar öz zəkatlarını çıxartsalar, inandırım sizi ki, yer üzündə bir dənə də kasıb insan qalmaz. Elə insanlar var ki, onların malı, mülkünü elə dəyərləndirilir ki, böyük bir məbləğdə. Onun bir illik zəkatı ilə 5 dənə kasıb ölkənin ehtiyaclarını ödəmək olar. Neyin illər? Vermirlər zəkatı. Və ona görə də bunların, bu şeylərin, belə bir hadisələrin baş verməsinin də günahı biz insanlardadır. Və sonra oruc ibadəti. Oruc insanın dan yeri söküləndən gün batana qədər yeməyi, içməyi və şəhvəti tərk etməsidir. Və bu da böyük bir ibadətdir Allah üçün. Və bunu etməklə biz deyirik, həm özümüzü təmizləyirik, həm orqanizm, həm mənəvi təmizlənmək. Həmçinin də kasıbların halını bilirsən. Bilirsən ki, onlar nə çəkirlər? Onlar da susuzdular, onlar da acdılar və onlar hansı hissi keçirirlər? Oruc tutanlar bu hissi keçirirlər. Və sonra həc ibadəti. Və həc ibadəti də əzəmətli bir ibadətdir. Yeryüzünün hər yerindən müsəlmanlar Allahın evi Kəbəni ziyarət etməyə yığışırlar. Və bu ibadət, yəni həc ibadəti kimi, əgər biz fikir versək, başqa dinlərin heç birində belə bir ibadət yoxdur. Belə bir ibadət yoxdur. Bu yalnız müsəlmanlardadır. Hamı eyni paltar geyinir, ah ehramda Allahın huzuruna gedirlər, dua edirlər, eyni yerdə yığışırlar, Arafada dua edirlər. Və bu da ahirəti xatırladır insana. Və bu da göstərir ki, dinindən, millətindən, adsanından, vəzifəsindən, şan-şöhrətindən asılı olmayaraq Allah qarşısında bütün insanlar bərabərdir.
Yəni bu onu göstərir. İhrama girmək. Bütün insanlar baxsan həcdə eyni paltar geyinib. Yəni Allahın qarşısında hamı eynidir, bərabərdir. Yalnız fərq nədədir? Təqvada. Necə ki Allah Teala Quranda buyurur: "İnne əkramakum indallahi atqakum." Həqiqətən sizin Allah qatında ən hörmətliniz təqvalı olanlarınızdır. Və ona görə də həcc ibadəti böyük bir ibadətdir. Və bu ibadət fikir versək başqa heç bir dində yoxdur. Və həcc ibadətində, yəni minlərlə insan, milyonlarla insanların müxtəlif dindən, müxtəlif millətdən, müxtəlif irqdən Allahın qarşısında yığışıb eyni paltarda olması nəyi göstərir? İslam dinində irqçilik yoxdur, millətçilik yoxdur. Və ona görə də nəyə görə fikir versək, xarici ölkələrdə məsələn görürük ki, əsasən digər irqdən olan insanlar İslamı daha çox qəbul edirlər. Qara dərinlər. Nə üçün? Çünki onlar görürlər ki, həqiqətən də İslam dinində irqçilik yoxdur. Amma qalan bütün dinlərdə var. İstər yəhudilikdə, istər xristianlıqda fərq qoyurlar. Deyirlər ki, İsa əleyhissələm deyirlər, ağ olur. Ona görə qara dərinlərə onlar yaxşı baxmır. Amma İslam dini isə xeyir. İslam dini fərq qoymur. İslam dinində bütün insanlar Allah qarşısında birdir. Və ona görə də əgər biz fikir versək, görərik ki, heç eşitmişsinizmi ki, məsələn, İslam alimlərindən hansısa biri öz dinini tərk edib başqa bir dinə keçsin. Belə bir şey eşidə bilmərsiniz. Amma dəfələrlə eşidirik və şahidi oluruz ki, xristianlığın və yaxud yəhudiliyin alimlərindən olublar. Alimlərindəndir, öz dinini, öz xristianlığı tərk edib İslam dinini qəbul edib. Və əgər bizim din kamil olmasaydı, bu belə olmazdı. Ona görə bizim dinimiz ən üstün dindir, ən kamil dindir və çalışmaq lazımdır. Sadəcə bu dini əməl etmək lazımdır, yaşamaq lazımdır. Və kim yaşayırsa, o halda o bu dinin necə əzəmətli olduğunu bilir. Və ona görə də mən nəsihət edərdim o insanlara ki, namaz qılmırlar, ibadət eləmirlər, bu dinin gözəlliklərindən xəbəri yoxdur, özlərini bu nemətdən məhrum eləməsinlər. Özlərini bu gözəl hisslərdən məhrum eləməsinlər. Çünki namaz qılmaq özü, namaz qılan insan həzz alır. Və bu həzzi başqa heç nədən almaq olmaz. Və ona görə də namaz qılmayanlar özlərini bu gözəl hisslərdən məhrum eləməsinlər. Və bir daha təbrik edirəm qardaşımıza. Allah bizi sabit eləsin. Allah bizi bu İslam dinində sabit eləsin. Allah Teala bizi müsəlman olaraq yaşadır. Müsəlman olaraq ölməyi nəsib eləsin bizə. Və qiyamət günü bizi cənnətə cəm eləsin. Və sallallahu alə nəbiyyinə Muhammedin və alə alihi və ashabihi əcməin. Elhamdülillahi Rabbil aləmin. Və salatu və salamu alə əşrəfil ənbiyəyi və mürsəlin nəbiyyinə Muhammedin və alə alihi وصحبه وسلم تسليما كثيرا أما بعد فأوصيكم بتقوى الله وهي وصية الله للأولين والآخرين ولقد وصينا الذين أوتوا الكتاب من قبلكم وإياكم أن اتقوا الله عزيز değerli kardeşler ilk önce Allah'tan korkmayı tavsiye ederim Rabbimizin hem bize hem bizden evvelki nesillere ettiği bir nasihatidir Buyurur ki, Rəbbimiz öz kəlamında biz sizdən əvvəlki əhli kitabı tövsiyə etdiyimiz kimi sizə də Allahdan qorxmağı tövsiyə edirik. Və sonra təbrik edirəm bəyimizi, təbrik edirəm ailəsini, eləcə də gəlinimizin ailəsini. Allah Teala onların bu evliliyini mübarək etsin. Onları bu dünyada, ahirətdə səadətə çatdırsın, xoşbəxtliyə çatdırsın, salih zürriyyət nəsib etsin. Və ailə mühümdir. Ailə önəmlidir. Və ailə toplumun, cəmiyyətin əsasıdır. Ona görə sağlam toplum ailədən başlayır. Ailə bu toplumun nişanəsidir, əlamətidir. Ona görə də
Görsən ki, şeytan və onun dostları istəmirlər ailələri. Xüsusən də müsəlman ailəni. Ona görə müsəlman ailə həmişə şeytan və dostlarının nəzərindən qaçmır. İstəyirlər ki, toplumda ailələr olmasın. Əgər bunu başa düşmək istəyirsənsə, Cəbir radiyallahu anhın hədisinə baxmağın kifayət eləyir. Cəbir radiyallahu anhı deyir ki, Peyğəmbər sallallahu aleyhi ve sellem dedi ki, İnnə iblisə yasnə'u arşəhu ələlmə. İblis ərşini suyun üzərində qurur. Thumma yəb'əthu thərayə. Sonra ordusunu göndərir. Qoşununu göndərir. Fədnəhum minhu mənzilətən əzamuhum fitnətən. Və ona ən yaxın olan ən əzəmətli fitnə törədəndir. Və gəlir biri deyir ki, fəəltu kədə və kədə. Mən belə-belə etdim. Və deyir ki, ona mən sənə ata şeyə. Sən heç nə eləmədin. Sonra digər gəlir, deyil ki, mə təraqdu həttə fərraqdu beynəhu və beynə imratihi. Mən tərk eləmədim onu, ta ki, onu ilə ailəsi arasında ayırmayınca. Və yaxınlaşdırır onu özünə, deyir ki, nəəm əntə, deyir ki, bəli sən. Yəni, sənsən. Bu işin sahibi, sənsən buna layiq. Göstərir bizə Peyğəmbər sallallahu aleyhi ve sellem ki, iblis və ordusu sevmir ailələri. Baxmayaraq göndərir ordusunu insanlara vəsvəsə etməyə, onları fitnəyə salmağa, onları azdırmağa, onları dinindən döndərməyə, doğru yoldan çıxarmağa, lakin ən yaxını kimdir ona? Ailələri dağıdan, qadını kişidən ayıran, aralarına ədavət toxumu səpən, aralarına ədavət yayan, ona görə deyəndə ki, onlardan biri ki, tərk eləmədim onu ta ki, onu ilə həyat yoldaşı arasında ayrılıq saldım, nə deyir ona? Deyir ki, nə əməntə, sənsən onun üçün. Ən əzəmətli fəsad sahibi sənsən. Ən əzəmətli fitnə salan sənsən. Ən əzəmətli nifrət yayan sənsən. Ona görə bu hədisi eşidəndə başa düşürsən ki, iblis və ordusunu sevindirən nədir? Onun gözünün sevinci nədir? Halbuki Peyğəmbər sallallahu aleyhi ve sellem bizi ondan daha mühüm olanı tövsiyə edib. Tövsiyə edib ailə quraq. Və bəyan edib ki, ailə mühümdir. Nə üçün? İblis ordusu sevinməsin. Deyəndə ki, ey cavanlar toplusu evlənin. Və deyəndə ki, mən sizinlə qiyamət günü fəxr edəcəm. Ümmətimlə fəxr edəcəm. Deyəndə ki, sallallahu aleyhi ve sellem əxlaqından, dinindən razı olduğunuz kimsə gələrsə onu evləndirin. Yoxsa fitnə olacaq yer üzərində, fəsad olacaq böyük. Bunlar elə belə deyilən sözlər deyil. Əksinə, göstərir bizə ki, ailə mühümdir cəmiyyətdə. Göstərir bizə ki, ailə əslində cəmiyyətin ürəyidir. Əgər o ürək sağlam olacaqsa, cəmiyyət sağlam olacaq. O ürək fəsad içində olacaqsa, qəflət içində olacaqsa, o cəmiyyət də fəsad qəflət içində olacaq. Ona görə soruşsalar səndən, ailə nədir İslamda? Qısa kəlmələrlə deyə bilərsən ki, ailə İslamda əminamanlıqdır. Ailə İslamda sakitlikdir, rahatlıqdır. Ailə İslamda qaladır, qoruyur kişini, qadını,
qoruyur onların övladlarını. Ailə İslamda cəmiyyətin bina olması üçün bir bünövrədir, bir əsasdır. Ona görə də ailələr qorunmalıdır, xüsusən də müsəlman ailələr ki, toplum sağlam olsun, toplum möhkəm olsun, toplumda firavanlıq olsun, rahatlıq olsun. Amma ki, o toplum ki, hansı ki, müsəlman ailələrdən boşdur, orada müsəlman ailələr yoxdur, əksinə o toplum, o cəmiyyətdə xeyir ola bilməz. O toplum, o cəmiyyət mütləq süquta uğrayacaq, onda fəsad olacaq, qəflət olacaq. Ona görə də tövsiyəm odur ki, ailələrinizi qoruyun. Heç bir halda imkan verməyin ki, iblis və ordusu fəsad etsin ailələrinizi, dağıtsın ailələrinizi. Əksinə, toplumumuzun xilası müsəlman ailələrdir. Allah da ailələrimizi qorusun. Müsəlman toplumumuzu qorusun, ölkəmizi, digər müsəlman ölkələrini xətadan, bəladan qorusun. Əqulu mə təsməun və əstəğfirullah əliyyə və ləkum və lisəyiril müsliminə min kulli dəm fəstəğfiruhu innəhu qafur rahim. Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil aləmin. Və salatu və salamu alə əşrafil ənbiyyə və seyyidil mürsəlin. Nəbiyyina Muhammedin və alə əlihi və sahbihi ecməin. رب اشرح لي صدري ويسر لي امري واحلل عقدة من لساني يفقهوا قولي اللهم علمنا بما ينفعنا وانفعنا بما علمتنا وزدنا علما اما بعد هل شيء لن جاءك السلام عليكم السلام عليكم ورحمه الله وبركاته الله سبحانه وتعالى kardeşimizin bu izdivacını hayırlı bereket etsin. Allah subhanahu wa ta'ala bu evlilikdə nə kimi xeyirlər var Allah subhanahu wa ta'ala onlara nəsib etsin, müvəffəq etsin. Allah subhanahu wa ta'ala bütün müsəlmanların ailələrinə xeyir, bərəkət versin. Allah Resulü sallallahu aleyhi ve sellem yeni evlənən gənclərə xeyir, bərəkət duası oxuyardı. Barakallahu لكما وبارك عليكما وجمع بينكما في خير. الله سيزا بركات versin. الله سبحانه وتعالى sizleri خير بركات üzerinde cem etsin. Evliliğin birçok gayeleri var. O gayelerden de bizi muhterem kardeşler güzel zürriyet yetiştirmek, güzel nesil yetiştirmek, güzel evlatlar yetiştirmek. Çünkü her bir evlendikten sonra her bir ailenin üzerine düşen odur ki güzel evlatlar yetiştirsin. Çünkü insan, Adem evladı bu dünyadan göçtükten sonra onun bütün xeyir əməlləri bağlanır. Necə ki Allah Resulü sallallahu aleyhi ve sellem buyurur ki: "İza mata ibnu Adem inqata amalu." Adem övladı dünyadan köçdükdən sonra onun bütün əməlləri bağlanır. Üç əməldən başqa. Onlardan birisi də möhtərəm qardaşlar: "Veladun salih yed'u lehu." Güzel evlat yetiştirmek, hansı ki insan dünyadan köçdükdən sonra onun için dua etsin. Onun için xeyir əməllər etsin. Onun için çalışsın. Ve bu evladı da yetiştirmek her birimizin üzerine düşen vaciblerdendir. İlk önce onlar için, onların güzel yetişmesi için Allah'a dua etmek, Allah'tan istemek ve Allah Subhanahu ve Teala'nın verdiği evlat nimetine şükür etmek. Kız olsun, oğlan olsun. Çünkü Rabbimiz Kur'an-ı Kerim'de buyurur ki, bazılarınıza kız evladı vereyim. Bazılarınıza oğlan evladı verelim.
ve bazılarımızı da sonsuz ederek. Bu da Allah'ın hikmetidir. Ve tabii ki her şeyde olduğu kimi güzel zürriyetin yetişmesi için de Allah'tan dua ederek istemeliyiz. Çünkü insanın hayatında bıraktığı en büyük iz, en büyük miras onun bıraktığı salih evlatlardır. Yetiştirdiği evlatlardır. Ki əməl dəftəri açıq qalsın. Və əgər bir ailənin, valideynlərin övladları salih olmazsa, onların bu dünyada heç bir xoşbəxtçiliyi olmaz. Heç bir valideyn övladı salih olmazsa, mən xoşbəxtəm deyə bilməz bu dünyada. Her zaman onun əziyyətini çəkər. Her zaman onun sıxıntısını çəkər. Çünki onun meyvəsidir, bəhrəsidir. Onun yetişdirdiyi məhsuldur ki, onun məsuliyyətini o daşıyır. Onun üzərindədir. Və qiyamət günü də sorulacaq. Necə ki Allah Subhanahu wa Taala Qur'an-ı Kerimdə onlar haqqında, yəni onların bizim üzərimizdə məsuliyyəti bizim üzərimizdə olması haqqında buyurur ki: "Ya eyyuhellezine amenu, ey iman gətirənlər, qu enfusakum və ehlikum nara və quduhannas vəl hicara." Ey iman gətirənlər, öz nəfsinizi və əhlinizi yanacağı insanlar və daşlar olan oddan qoruyun. Ve artık evlendikse ve Allah Subhanahu ve Teala bizlere güzel zürriyet, evlatlar nasip edipse onları korumak. Hususen de gittiğince daha da çetinleşir evlatların yetiştirmek, onlara terbiye vermeyin yolları daha da çetinleşir. Çünkü sosyal şebekelerin çoğalması övladlarımızın tərbiyəsinə daha böyük zərbə vurur. Onun üçün biz valideynlərin üzərinə, möhtərəm qardaşlar, daha böyük məsuliyyət düşür. Daha böyük məsuliyyət düşür ki, onların üzərində hər birimiz çalışmalıyıq. Düşünməməliyik ki, o yalnız ananın haqqıdır. Və hər birimiz bunun üzərində ciddi şəkildə çalışmalıyıq ki, Allah Subhanahu ve Teala onlara bərəkət versin. Çünki bir ailənin saadəti oradadır. Xoşbəxtçiliyi oradadır. Əgər onlar salih olarlarsa, gözəl yetişərlərsə, artıq valideynlər bu dünyada xoşbəxt yaşayarlar. Saadət içində yaşayarlar. Ve alimlerden birisine sual verdi. Yaşlı insanlardan birisi dedi ki, küfür ülkelerinden birisine ruzi kazanmak için gittik ve evlatlarımız da bizimle apardı. Ve tabii ki vakt geldi, artık yaşlaştı. Ve bugünkü gün onların əziyyətini çəkirik. Ve ağlayarak etiraf edirlər ki, artık onları itirdik. Küfür diyarında onları itirdik. Ruzi dalınca gelir ve övladları orada itiriblər. Ve hatta ondan sonra insanın qiyamətə qədər gələcək övladlarının məsuliyyətini o valideynlər daşıyır. Və düşünün ki, insan onu necə qaytara bilər? İnsan onu necə tələf edə bilər? Ona görə insan hər şeydən öncə bunu düşünməlidir ki, artıq
benim üzerimde bir məsuliyyət var. O məsuliyyəti evlendiği günden dərk etməlidir. Dərk etməlidir ki, ailəsi, övladları gözəl yetişsin. Və onların gözəl yetişməsi üçün də möhtərəm qardaşlar, Allahın və Rasulunun yolunu onlara gözəl şəkildə öyrətmək bizim üzərimizdə haqdır, vacibdir. Necə ki buyurur sələflər, əgər övladını Allahdan qorxmağı öyrətsən, artıq həyatda hər şeyi öyrənmiş olacaq. Onun üzərində hər şeyi tətbiq etmiş olacaq və beləliklə qurtuluşa çatmış olacaq. Ən əsası odur ki, onlara Allahın və Rəsulunu tanıtmaq. Onlar Rəblərini tanıdıqdan sonra və Muhammed sallallahu aleyhi ve sellem tanıdıqdan sonra gözəl həyat sürərlər. Xoşbəxt həyat sürərlər. Çünki bütün xoşbəxtlik İslamdadır. İzzət İslamdadır. İki ayət kərimə ilə Rəbbimiz Qur'an-ı Kerim'də bu həyatı bizlərə izah edir. Və buyurur ki, Mən amilə salihən min zəkərin əv unzə və huvə mu'minun fələnuhiyyənəhu həyatan tayyibə və lənəcziyyənəhum əcrəhum bihsəni məkənu yəməlun. Kim gözəl əməl, salih əməllər işləyərsə, qadın olsun, kişi olsun, və onun mükafatı olaraq Rəbbimiz onlara فَلَنُحِيَنَّهُ حَيَاتًا طَيِّبًا Gözəl həyat verərik deyər Rəbbimiz. وَلَنَجْزِيَنَّهُمْ اَجْرَهُمْ بِيَحْسَنِ مَا كَانُوا يَعْمَلُونَ Və etdiklərinin qarşılığını, mükafatını daha gözəl şəkildə verərik. Və salih əməl etməyən insanın, Rəbbindən uzaq olan insanların halını isə başqa bir ayət kərimədə Rəbbimiz buyurur ki, وَمَنْ اَعْرَضَ عَنْ ذِكْرِي فَإِنَّ لَهُ مَعِيشَةً ضَنْكَ وَنَحْشُرُهُ يَوْمَ الْقِيَامَةِ اَعْمَى Kim Allah'ın zikrinden, yolundan, emirlerinden uzak kalarsa فَإِنَّ لَهُ مَعِيشَةً ضَنْكَ Ona sıkıcı bir hayat verelim. Bu dünyada neyi de olsa sıkıcı hayat içinde olar. Gəlb sıxıntısı içində olar. Və nəhşuruhu yevməl qiyaməti əmə və qiyamət günü də o insanı kör olaraq həşr edər. Və deyər ki, Qalə Rabbi limə həşərdəni əmə Ey Rəbbim, məni nə üçün kör həşr etdin? Və Rəbbimiz ona buyurar ki, Qalə kəzəlikə ətətkə əyətuna fənəzidəhə və kəzəlikəl yevmətunsə Bizim ayətlərimiz sənə gəldi, Sən onları unuttun və bugün də sən unutulursan. Ona görə möhtərəm qardaşlar, bütün xeyirlər, bütün saadət İslamdadır, Allah və Rəsulunun yolundadır. Allah hər birimizi, Allah və Rəsulunun yolunu düzgün şəkildə yaşamağa nəsib etsin, müvəffəq etsin. Allah hər birimizə gözəl zürriyyət nəsib etsin. Evlənmək istəyən bütün qardaşlara, salihə, zövcələr nəsib etsin. Allah hər birimizi doğru din üzərində sabit etsin. Sallallahu və səlləm alə nəbiyyinə və həbibinə Muhammed. Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil aləmin. Vəssalatu vəssalamu alə abdihi və rasulihi Muhammedin və alə alihi və sahbihi və səlləmə təslimən kəthira. Ən birinci, hər kəsi salamlayıram Allahın salamı ilə və təbrik edirəm hər iki tərəfi. Allah Teala onlar üçün xeyirli bərəkət eləsin və Peyğəmbər sallallahu aleyhi və səlləm eləyən duanı edirəm. Bərəkəllahu ləkə və bərəkə aleykə və cəmə beynəkumə fi xeyr. Allah Teala sizə xeyir bərəkət nəsib eləsin, hər ikinizi xeyir üzərində cəm eləsin. Və təbii ki, evlənmək İslam dininin gözəl əməllərindəndir, hansı ki, şəriət
rəğbətləndirib insanı evlənməyə və ailələr də gözəl əsaslar üzərində qurulub. O əsaslardan bəzilərinə toxunmaq istəyirəm, hansı ki, İslam özü belə o əsaslar üzərində dayanır. Və o da ailədə tövhid kəlməsinin öyrədilməsidir. Həm kişinin yoldaşına, həm kişinin övladlarına o kəlmənin mənasını izah eləməsidir. Allah Teala yerləri və göyləri yaradıb və göydən yerə əmirlər nazil edib insanlar bilsinlər ki, Allah Teala təkdir və ondan başqa ibadətə layiq olan məbud yoxdur. Və bütün peyğəmbərlərin dəvətində əsası bu olub. Təvhid. O kəlmə ki, o kəlmə ayırıb insanlardan mömin olanlarla kafir olanları. O kəlmənin səbəbi ilə Allah Teala yer üzərində o kəlmənin səbəbi ilə Allah Teala yer üzərində peyğəmbərlər göndərib. O kəlmənin səbəbi ilə Allah Resulü sallallahu aleyhi ve sellem və ondan əvvəlki peyğəmbərlər öz qövmləri ilə xüsumət yaşayıblar. O kəlmənin səbəbi ilə neçə-neçə sahabələr həyatdan köçüblər. O kəlmənin səbəbi ilə Bilal əzab olunurdu. Bilal radiyallahu anhu ilk iman gətirənlərdən Peyğəmbər sallallahu aleyhi və səlləmə və o quluydu, kölə idi. Bilal radiyallahu anhunu kölə-kölə ucaldan bir kəlmə var idi. O da nə iləh illallah idi. Əbu Cəhli, Əbu Ləhəbi məlik və sultan olduqları halda alçaldan bir kəlmənin olmaması idi. O da lə iləhə illallah idi. Allah Teala Bilal radiyallahu anhın qəlbində o kəlməni elə bir sabit, elə bir əzəmətli, elə bir möhkəm dayaqlarla saxlamışdı ki, yer üzərində heç bir əzab Bilalı o kəlmədən döndərə bilməzdi. O zaman ki, Bilala əzab verdilər, dedilər ki, de, Lat və Uzza sənin Rəbbindir. Əzaba rəğmən, əziyyətə rəğmən dedi ki, Lə iləhə illallah. Çünki qəlbində nə idisə dilində də oydu. Allah onun qəlbində nəyi sabit saxlamışdısa, o dili də onu nitq etdi. Dili də onu dedi. Və Allah aləm əzab ona təsir eləmirdi. Allah subhanahu wa ta'ala onun Allahla sadiqliyinə, onun Allahla və o kəlmə ilə səmimiyyətinə görə Allah təala Abu Bakırın qəlbinə saldı ki, onu köləlikdən azad eləsin. Abu Bakır radiyallahu anhu Bilal radiyallahu anhu köləlikdən azad elədi. Bir kəlmə ilə, bir kəlmənin üzərində sabit qalmaqla Allah Resulü sallallahu aleyhi ve sellemin müəzzini dərəcəsinə çatdı. Peyğəmbər sallallahu aleyhi ve sellemin namaza çağıran insan oldu. Ya Bilal ərihnə saləh, bizi namazla rahatlandır ey Bilal dediği adam oldu. Peyğəmbər sallallahu aleyhi ve sellem Bilal radiyallahu anh'u sevməyə başladı. Hansı ki ərəb də deyildi. Hansı ki Peyğəmbər sallallahu aleyhi ve sellem onun qədəmlərinin səslərini cənnətdə eşitmişdi. Və soruşdu ki, Bilal, sən nə edirsən ki, mən sənin ayaq izlərini və ya səsini cənnətdə eşitdim. Deyir, Allah Rasulü, mən heç neləmirəm. Deyir, yox, sən mütləq nəsə edirsən. Deyir, ola bilər ki, Allah Rasulü, mən dəstəmaz alıram. Hər dəstəmaz alanda namaz qılıram. Ola bilər ondandır. Və Peyğəmbər sallallahu aleyhi ve sellem onu sünnə olaraq iqrar eləyir. Hansı ki, Bilalın əməlindən gəlmişdi o.
radıyallahu anhu. Hulasa tevhid öyle bir kelimedir ki onun olması insanı uza tutur. İnsanda onun olması insanı uza tutur. İnsanın onu yaşaması ise insanı getdikcə ucalara kaldırır. Ve bu kelimenin olmaması insanda, bu kelimenin olmaması ailədə, uşağın Allah'tan qeyrlərini and içməsi, hətta görürsən bəzi ibadət əhli Allah'tan qeyrisini and içir, bilərəkdən, bilməyərəkdən, xatalı, doğru. Hamısı tövhidin qəlbdə zəif olmasının nərəli gəlir. Əgər Allah qəlbdə əzəmətdə olsaydı, dil ondan qeyrisini and içməzdir. Əgər sən qardaş, sən canı belləmə deyirsənsə, andın növlərindəndir. Andın növlərindəndir. Yəni demək istəyirsən ki, sənin canın və ya kiminsə canın sənin yanında əzəmətlidirsə, hörmətlidirsə, bu işi belə eləmə. Yəni o şeyin olmaması üçün andı önə qoyursan. Və and əzəmətlidir. Abdullah İbn Məsud radiyallahu anh buyurur ki, mən Allaha yalandan and içmək mənim üçün daha sevimlidir ki, nəinki Allahdan qeyrisinə doğrudan and içmək. Allahdan qeyrisinə doğrudan and içmək şirkdir. Nə olsun sözün düzdür. Amma Allaha and içib yalan danışmaqsa günahdır. Şirkin altında, aşağısında olan. Ona görə tövhid elə bir əzəmətli şeydir ki, insan onunla özünü sabit saxlayır. Qədəmləri sabit olur, ayaqları sabit olur. Və övlad, həmçin ailə sabit olur. Və faydalarından örgətsən evdə ruzi barədə narahatçılıq olmayacaq. Çox insanların evində bir şey çatışmayan kimi, bir şey olmayan kimi hər kəs tığyan eləməyə başlar. Və ruzidən şikayətlənirlər. Amma tevhid elə bir ali məqamdır ki, orada şək şübhə yoxdur. Ona görə İbrahim aleyhisselam Həcər anamızla İsmail'i tərk eləyəndə Kəbənin və Məkkənin çöllüyündə qadın İbrahim aleyhisselama deyir ki, demir biz ac qalacaq, susuz qalacaq, falan deyir. Bu cür sənin Rəbbin əmr eləyib, yəni bizi burada bıraxıb gelməlisən, deyir, bəli, deyir, o zaman get. Artıq biz kimin tərəfindən qorunduğumuzu başa düşdük. Ona görə tevhid əzəmətlidir, tevhid olmayan qəlb ittirab içindədir, çaşqınlıq içindədir. Amma tevhid olan qəlb sabitlik və sakitlik içindədir və həmçinin ailədə və həmçinin evdə. Ona görə tövsiyə edərdim özümə, həmçinin sizə evladlara tevhid öyrətmək, onlara la ilahe illallah mənasını onlar anlayan tərzdə anlatmaq, başa salmaq və bu cür yavaş-yavaş İslam şəriətini onlara öyrətmək. Yoxsa bu işi biraz gecikdirmək, təxirə salmaq ola bilər ki, gec olsun. Allah subhanahu wa ta'ala istəyirəm ki, Allah təala bu gözəl münasibəti mübarək edəsin. Allah xeyir nəsib edəsin. Və sallallahu nəbiyyə Muhammedin və alə alihi və sahbihi və səlləmə təslimən kəfirə. Bismillahirrahmanirrahim. Elhamdülillahi rabbil alamin. Və salatu və salamu alə şərəfəndiyyən müsəlim. Alə seyyidina nəbiyyə Muhammedin və alə alihi və sahbihi. Rabbi şərəf rizadi və nisəni əmri və adurudu və nisəni yəfqafı. Birincisi, əzrə değerli insanlar, değerli qonaqlar, ilk öncə öz mənim, sonrası hərimizə uzaq böyük olaydığınızdan haqq təqvası ilə malı nəsib edirəm. Həqiqətən də Allah Subhanahu Teala mübarək şahının bilgisindən hörmətli Allahdan, Allahın dərgahını, Allahdan ən çox qorxanız, yəni təqvalı olanız.
Və ilk öncə məclisin səhvkarı olan qardaşımızı təbrik edirəm, yaxınlarını təbrik edirəm. Və Allah Rasulü Muhammed sallallahu aleyhi ve sellem yeni ailə qurana dua edir, buyurar ki, bərək Allah ələkə, bərək əleyk və cənab əyyəm xəyir. Əziz qardaşlar, Allah Allah sənin bu evliliyini xeyirli, bərəkətli etsin. Və nə ki xeyirlər varsa, Allah Allah həm sənin, həm sözcəni bu xeyirlərin üzərində zəmin etsin. Və bu ayədən ki, necə ki Allah Rasulü sallallahu aleyhi ve sellem buyurur ki, əgər Allahdan deyir bir şey diləyirsinizsə, yəni ən yüksək olan isim ki, aşağı olan deyirsin. Ən yüksək də cənnətin ən yüksək məqamı olan Firdevs cənnətidir. Və bu ayədən ki, Allah Taala həm qardaşımızı, ailəsini, həm bütün müsəlmanları ailələri ilə bir yerin cənnətin ən yüksək məqamı olan Firdevs cənnətinə yerləşdirsin. Əlim də qardaşlar çox danışırlar. Mən də qısa da olsa Allahın nemətlərini şükür etmək. Çünki şükür etmək böyük bir ibadətdir. Şükür Allah Taala böyük bir ibadətdir. Ona görə də şeytan Allah Taala vəd verəndə ki, mən səni doğru yolun üzərində oturum. Bəndələri azdıracağam, onları sağlarından, sollarından yanından gələcəm və sən onların əksəriyyətini sənə şükür edən görməyəcəksin. Ona görə də Allah Taala Quran-ı Kərimdə bir çox ayətlərdə bizlərə buyurur ki, əgər siz Allahın nemətlərinə şükür etsəniz, Allah Taala bu nemətləri sizə artıracaq. Yox, əgər insan Allahın nemətlərinin qarşısında nankör olsa, Allah Subhanahu Taala bizə edir. Ən böyük nemətdir ki, Allah Taala bizə İslam nemətini bəxşir. Bu, böyük bir nimətdir, arkadaşlar. Ki, bu qədər dinlərin, batil dinlərin içərisində Allah Taala mən səni seçərək müsəlman edin, yəni Allah təsir edən qullarını bu nimətə görə Allah həmd etməz, Allah şükür etməz. Allah şükür etməz ki, Allah Taala yəni bu qədər firqələrin içərisində Allahdan savayı daşa, aca, qəbirlərə, ibadə edənlərin içərisində Allah Taala mən səni seçib sələfin yoluna, əhlüsün yoluna, salih sələflərin yoluna məhz Allaha ibadə edən, Allahın qarşısında eylən, ona sələcə edən, çətinlikdə də, xoş anında da, hər bir zaman Allahdan istəyən qullarını edir. Bu, böyük bir nimət. Ətrafda olan insanlara, cahil əsəblərə, təriqətlərə baxanda insan Allah şükür edir ki, Subhanallah, ya Rabbi, sənə sonsuz həm sənalı olsun ki, sən məni qəbirlərdə yatanlarına eləməsən. Sən məni, sənin qarşısında səcdə edin, sənə ibadə edin, qullarını edin. Bu, böyük bir nimət. Nə qədər şükür etsəyin, yenə də az olacaq. Ona görə də Allah Taala da buyurur ki, əgər siz şükür etsəniz, sizə olan nimətimi artıracam. Allah Taala buyurur ki, mən sizə analarınızın bətnlərindən heç bir şey bilmədiyiniz halda çıxardım. Sonra sizə qulaq, göz, qəlb verdim. Sonra Allah Taala buyurur ki, necə də az şükür edirsiniz. Necə də az? Allaha deyir, şükür edirsiniz. Amma Allah Rasulü sallallahu aleyhi ve sellem həyatına baxsaq, görür ki, Allah Rasulü hər bir anında Allah'a şükür edir. İbadətlərini belə etdiyi zaman bu ibadətlər də Allah'a şükür etməkdən sayılır. Duaları, zikirləri Allah'a şükür etməkdən sayılır. Bu gün Davud Aleyhisselam Allah'ın dualarını dedi ki, ya Rabbi, mən sənə necə şükür edim ki, kifayət olsun. Çünki bütün bu nimətləri sən mənə verirsin. Bu nimətlərə görə sənə şükür etməyi mənim müəssisət edən də sənsin. Deməli, Allah Taala sənə o neyməti, yəni Allah'a şükür etməyi imkan verəndən sonra sənə Allah'a şükür edirsin. Sən Allah Taala'a şükür etməyi Allah Taala sənin dilindən vurur. Onu görsən Allah'a şükür edirsin. Allah Taala Davud Aleyhisselam'a buyurdu, ey Davud, sən şükür etdin, çünki bütün bu neymətlərin mən tərəfindən olduğunu etiraf etdiyin üçün. Və ondan sonra Davud Aleyhisselam dedi, ya Rabbi, əgər bədənində saçlarının hər bir dənəsi qədər dil olsa və onlar gecə və gündüz sənə şükür etsələr, yenə də azdır. Valla iki yenə də azdır. Və sonda yenə də qardaşımızı təbrik edirəm, məclisi təbrik edirəm. Allah Taala bu məclisi xeyirli, bərəkətli, faydalanan məclislərini etsin. Elə bir məclislər ki, hansı ki mələklərin əhatə etdiyi, mələklərin dua etdiyi, Allah Taala'nın dərgahında xatırlanan kimsələrdən etsin. Allah sizdən razı olsun.
Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin. Vahdahu vessalatu vesselamu ala nebiyyina Muhammedin ve ala alihi ve ashabihi ecmaîn. Amma ba'du. İnşallah arkadaşlar hepinizi selamlayalım. Allah subhanahu ve selamlayalım. Esselamu aleyküm ve rahmetullah. Ve ben de tüm tebrikçilerim ve suram ve kardeşimizi ve hemsindeki bazımızı tebrik edelim bu evliliği masrafıyla ve Allah Resulü sallallahu aleyhi ve duamı edelim. Barakallahu leke ve barake aleyke ve cenne beynetme bir feyir. Ve Allah subhanahu aleyhi ve dilerim ki bu meclisi mübarek etsin. Ve Allah subhanahu aleyhi ve dilerim çünkü bu meclisi koşuttu bile elhamdülillah. Allah'ın yanı razı kaldığı meclisimi Allah onlardan razı olsun. Ve kardeşimize tövsiye ederim ki sözsüz ki neyse bilirsiniz ki yani cemiyet ailelerden ibarettir. Ve kardeşimiz de ilk adımlar atır ailede. Ve her bir evladın valideynin üzerinde hakkı var. İlk olarak hak odur ki atanın öz evlatları için ana seçmesi. Ve elhamdülillah Allah subhanallah'a verip kardeşimizi artık seçildi. Ve bunun üzerinde de yani İslami Allah subhanallah'ın razı kalası bir aile ve hemsindeki evlatları da o üzerinde büyütmek. Böyle de biz için dikkat edersek Kehf suresinde Musa aleyhisselamla Hızır aleyhisselamın kıssasında, hikayesinde Allah subhanahu teala orada evlatlarını hiç tanışmış. Görürüz orada Allah subhanahu teala atanın salih olmasıyla evlatların malını bile koruyor. Bəli, eğer ata salih olarsa nəinki evlatların canları, hətta belə malları bile korunlar. Hətta onların başına belə gələn bəla, xəstəlik ve hemsindeki dini tərəfdən bilədə düşmək, azmaq, kaçmaqdan belə Allah subhanahu onları qoruyar. Görürsünüz nə deyir? Hızır aleyhisselam, Musa aleyhisselam deyir ki, onların ikisinin də atası yani valideyni salih idi. Demir ki, burada iki yetim uşaq namaz qılandılar, salih edilər və yaxud da ki, Allahın yani qullarındandır təqvalı. Yalnız burada nədən gedir söhbət qarşılar? Yəni o salih kişidən gedir söhbət. Biz də şimdi qarşılar günah edəndə və həmsindəki Allah Rasulü s.ə.v-nin sünnəsindən və yaxud ona qarşı çıxanda təhsə özünüzü şirəşməyin və həmsində gözünüzün qabağına o evlatlar gəlsin. Sizin salih olmağınızla gələcək zürriyyətiniz belə islah ola bilər. Düzdür mü? Bəli, qardaşlar, bunun üzərində yani çalışmaq lazımdır. Yani elə belə demək olmur ki, mən əhl-i sünnə vəl cəmaətdənəm və yaxud da ki, mən sələfin mənhəzindəyəm. Yani insan yələ neynəsin? Bacardığı qədər bu dini öyrənsin. Və bilin ki, yalnız elm tələb edənlərə elm vacib deyil. Elə elmlər var ki, həmsində hətta belə sən tacir olsan, tərbi yox, işindən asılı olmayaraq sənin üzərinə düşən vacib elmlər var. Bəli, sənin böyük gündə həccə getmirsənsə, həcc barəsində öyrənmək vacib deyil. Onun fərdi kifayədir. Yəni kifayət olan elmi bilsən nə gözəl, bilməsən günahdaşımsan və yaxşı sabahların sən artıq bu yola niyyətlənmirsən və çıxırsan, gedirsən, neynəməlisən, bu elmi öyrənməlisən. Və beləcə də qardaşlar, necə ki, müəllimlərimiz qeyd elədi, İslamın 5 əhkamları düzdür mü? Rukunları. İlk olaraq nədir? Şəhadətdir. Və biz ilk olaraq biləcəyik ki, bizim şəhadətimizi, yəni tövhid, kəlimə-i tövhidi və həmizində təsdiqlənməyiniz ki, Allah Rasulü s.ə.v. onun rasuludur, quludur, bunun elmini biləcəyik.
Görürsünüz mü? Nice nice insanlar var ki gün içinde ortaya çıkıyorlar. Ve ne inirler? İnsanları Allah Resulü sallallahu aleyhi ve sellem'in sünnetinden yani saptırmaya çalışırlar. Ve tutacı hadisleri kabul edememeye. Ve bugün içinde bizde ilim olmasa bir nesel nedir biz onlara cevap vereceği? Yani biz bilim eminiz ki bir şahsin şehadetinin hatta bile eşhedü en la ilahe illallah demesinin dürüst olmasına kendi hissenin tam şekilde kabul edilmesidir. Yani Allah Resulü sallallahu aleyhi ve sellem'in şehadetliğini yani onun rasul olmasını, elçi olmasını kabullenmişse necə ola bilər ki o Allah subhanahu wa ta'ala təhmini kabul edilir. Yani onun bir şəxsin şahadeti kendi hissenin inkarlaması həmçindəki Allah'ın təhmini inkarlamaya getirir, çıxardır. Ola bilir ki o insan demir dilində. Ama necə bilirsiniz ki Allah Resulü sallallahu aleyhi ve sellem'in şahadetini batıl edən amiller var. Allah Resulü sallallahu aleyhi ve sellem'i yalan saymak. Allah Resulü sallallahu aleyhi ve sellem'in ruhuna dil uzatmak vesaire yaptı. Bu şeyleri yalnız biz bilmemiz için ne demeliyiz kardeşler? Allah subhanahu wa ta'ala'nın dinini öğrenmeliyiz. Ve hepsinde şey ile bir kardeşimiz teze adımlar atır evlilikte. Bəli, elini şekilde egerlerin öz hayatını kurarsa ne hoşalınlar. Allah subhanahu wa ta'ala'nın kadara eylediklerini bilirse, Allah'ın emirlerini, Allah Resulü sallallahu aleyhi ve sellem'in sünnesinden yakışarsa ve hepsindeki selekler neyse yoklar muamelerde öz özdesiyle yani hayat yoldaşı var, evlatları var, o halde Allah'ın zil, o hale hakikaten de saadete nail olan ve hepsinde orada berkçet olan ve hepsinde o zürriyet olan onlardan yani söyleyen zürriyet bile berkçet olur Allah'ın izniyle. Ve biz de valla tüm yeni tehliflere koşulan Allah'ın izniyle ve hepsindeki son olarak arkadaşlar onu hatırlatmak isterim. Bilir ki Allah subhanahu wa ta'ala Nes suresinde bize bildirir. Bütün şerlerin başında kim durur arkadaşlar? Şeytan. Şeytan durur. Ve neyse Sa'di rahmetullah bu surenin tefsirinde deyir. Bütün şerlerin başında şeytan durur. Şeytan neyir arkadaşlar? İlk olarak insana pis işi yaxşı göstərir. Sonra meyyid onu başka bir şekilde göstərir. Bunu el çekiliyor, yine de el çekiliyor. Sonra meyyid onu ona o şeyi əməlləmək sövk edir. Sonra meyyid onun o üzərində o şeyin üzərində sabit edilir. Ki qaçsın. Bu nə idi qardaşlar? Şəri, yani daha doğrusu şəri bəli, pis əməl kimi göstərir. Və həmçində əksinə, yaxşı əməlləri pis göstərir. Və ondan insanı uzaqlaşdırır. Başqa şəkildə göstərir. Bəli. Və bu da ki, şeyhini içi qeyd edir. Necə dərs edə bilərsən bu şeyi? Şeyh Sa'di rəhməllah. Yalnız Allaha sığınmaqla. Allaha sığınmaqla. Amma Allaha sığınmaq təhsə yəni, əvuzu billəhi minə şeytan rəcim demək kifayətdirmi? Əlbəttə yox. Sən geç şərri yerdə otur, şərri mənbəyində otur və yaxud da ki, şər olan şeylərə bax, onun əl-səhmədən əvud bildən çıxarır. Yəni, bu olmur. Bu olmur, qardaşlar. Onu da sən həmçin düzgün səbəblərdən yaxşacaqsan və həmçindəki Allah subhanahu wa ta'ala sığınacaqsan, o şeytandan. Yəni, biliriz ki, o qəyədə alıqdır. Və deyir ki, oturacaq onların yollarında və onları çəkindirdim sənin yoluna. Və sən də indi bax, qardaşım, hansı yolu seçsən, Allah subhanahu wa ta'ala gedən yolu, yoxsa şeytan o yolda durur, sənin ona getməyən yolu. Bax, gözüsündən biri hansı seçsən. Onun için birədir, hər bir əməldə birədir. Ola bilsin ki, necə ki, qeyd olundu, şeytanın ən xoşladı əməl nədir? Yəni, boşaltdırmaq. Görürsün, bunu kim deyilən şeytandır. Bəzi hallarda görürsən ki, şeytan bəziyir. Pisi pis göstərir. Daha doğrusu, pisi yaxşı göstərir, yaxşı da pis göstərir. Sən də hər gəzərli halında və yaxud da ki, şeytana uyub, yəni tam öz önündən hənən çıxma halədə.
Allah subhanahu daha doğrusu bilir. Rabbinden dileyelim ki her birinde bereket versin. Allah subhanahu daha doğrusu onun sizi خير أهلين زملاتين وهم سنتين إذا أردنا دارم بمجلس مبارك رسين الله سبحانه وتعالى دارم بيشي مبارك إليه السلام ورسوله بركة نازل الله الله سبحانه وتعالى دور سبري سبحانك اللهم وبحمدك أشهد أن لا إله إلا أنت أستغفرك وأتوب إليك بسم الله الرحمن الرحيم الحمد لله رب العالمين صلى الله وسلم على نبينا محمد وعلى آله وَمَنْ اِسْتَنَّ بِسُنَّتِهِ اِلَى يُمْدِينَ اَمْبَرًا Ben de salamlıyorum bütün kumarları. Esselamu Aleyküm ve Rahmetullahi ve Berekatuhu. Sonra Peygamber sallallahu aleyhi ve sellem'in yeni izlenenler için ettiği duamı edirem. Hem kardeşimiz için hem bazımız için Barakallahu lekuma ve baraka aleykuma ve cema'a beynekuma fi hayr. Allah da sizin her ikinize bereket versin. Allah Teala'nın bereketi sizin üzerinize olsun. Ve Allah Teala her ikimizi bereket, hayır üzerinde zemlesin. Ve bu azametli bir zikirdi Peygamber sallallahu aleyhi ve sellemin ümmetinden yeni evlenen gençler için. Ve hemçinin Peygamber sallallahu aleyhi ve sellemin ümmetine olan kaygısından idi. Onlar için dua edildi. Ve sonra hatırlatmak istedim ki ne zamanından da hayırlı kardeşlerim, büyüklerimiz hatırlattılar. Bütün nimetler Allah'tandır. Allah Teala buyurur ki وَمَا بِكُمْ مِنْ نِعْمَةٍ فَمِنَ اللّٰهِ Sizde olan her bir nimet Allah'tandır. Hemçin Allah Teala başka bir ayda buyurur ki وَاَتَاكُمْ مِنْ كُلِّ مَا سَأَلْكُمُوهُ Allah size istediğiniz her şeyden verir. وَاِنْ تَعُدُوا نِعْمَةَ اللّٰهِ لَا تُحْسُوهَا Eğer Allah'ın nimetlerini saymak isteseniz sayıp bitirebilmezsiniz. Eğer insan öz üzerinde olan nimetlere baksa, görür ki, neyken Allah'tan istediği nimetleri, Allah Teala onun istemediği nimetleri de verir ona. Birçok nimetler ki var üzerimizde, sayılmayacak kadar, biz Allah Teala özü deyip, biz onları Allah'tan istememişiz. Lakin Allah Teala özünden lütf olarak onları bize verir. Ve teessüfler olsun ki bazı insanlar, Allah'ın ona verdiği nimetleri kimse öz zekasından görür. Öz zekasından görür. Diyor ki, benim öz zekamın sebebiyle bu mende var. Bazı insanlar kolunun gücünden görür. Bazı insanlar hürmetinden görür. Lakin bütün bunların eksi olarak nimetler Allah'tandır. Allah da başka bir ayda buyurur ki, يَعْرِفُونَ نِعْمَةَ اللّٰهِ ثُمَّ يُنْكِرُونَهَا وَاَكْسَرُهُمُ الْكَافِرُونَ Onlar Allah'ın nimetlerini bilenden sonra ki Allah verir, onu inkar ederler. Allah talabı ki onların ekseriyeti nankordur. Yani alimler bu ayet tefsirinde deyirler ki, inkar ederler ne manada? Allah'tan gayrisine nispet ederler. Bazıları atalarından, babalarından dediler, bana kalır. Necə bilirsiniz, Bəni İsrail'den məşhur bir qissə var. Peygamber sallallahu aleyhi ve sellem o qissədə cüzən xəstəsi olan, keçəl olan və kör olan, kör olandan danışır. Və Allah da onların hər birinə neymət verir. Onların içində biri neyməti Allaha nisbət edir. Lakin ikisi Allahdan qeyrisinə nisbət edir. Özlərinə və ya atalarına, babalarına. Lakin biri isə deyir ki, Allah verir bunu mənə və Allah üçün xərcləməyə xəsisli eləmərəm. Lakin bəzi insanlar necə qeyd elədiyi atasından, babasından, öz zəkasından görür. Əlbəttə belə deyil. Bizim bütünlüklə varlığımız Allaha möhtacdır. Atamızla, babamızla, əcdadlarımızla, aləmlərin Rəbbi olan Allaha möhtacdır. Necə Allah da özü buyurur Qur'an-ı Kerimdə Ya eyyühen nəsu Entumul fuqara'u ilallah Wallahu huvel ganiyyul hamid Ey insanlar Siz hamınız Allah'a mühtaçsız Allah ise varlıdır Heç kəsə mühtaç deyil Əksinə Allah tərifə layiqdir Və budur İnsan bütünlüklə Allah'a mühtaçdır İnsanın ruzusunu verən İnsanın sıxıntılarını aradan qaldıran İnsanı bütünlüklə nimətlərlə təmin edən Aləmlərin Rəbbi olan Allah'tır.
Ona görə insanın üzərinə düşən odur ki, neymətləri neymət verənin yolunda sərf eləsin. İnsanın Allaha olan neymətlərə görə ən böyük şükrü Allaha itaat və ibadət üzərində olmasıdır. Və ibadətlərin ən əzəmətlisi. Hansı ki, qiyamət günü Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, qiyamət günü insan 4, bir rivayətdə gəlir ki, 5 şeydən soruşulmayacaq, yerindən tərpənməyəcək. Və ən birincisi namazdır. Və həmçinin Allah Teala bu ibadəti zikir sayır. Özünə şükürdən sayır. Allah Teala buyurur ki, وَاَقِمْ صَلَاةَ لِذِكْرِ Məni anmaq üçün namaz qıl. Məni zikr eləmək üçün namaz qıl. İnsanın Allaha olan ən böyük şükrü Allahın itaətində və ibadətində yaşamasıdır. Allaha ibadət edib zikr üzərində yaşamasıdır. Və baxırsan Allah Teala'nın bir çox qullarına Allah gecə gündüz onların nimətlərin yağdırmağına baxmayaraq lakin insan Allah Teala'nı bir dəfə də xatırlamır. Allah Teala xatırlamır. Allahın üzərində olan nimətlərini unudur. Əksinə mömin belə olmalı deyil. Özünə müsəlman deyən insan daim Allahın nimətlərini üzərində araşdırmalıdır, baxmalıdır, xatırlamalıdır. Buna görə Allah'a şükür eləməlidir. Necə Allah Teala peyğəmbəri Muhammed sallallahu aleyhi ve sellem deyir ki: "Ve emma bi ni'meti rabbik fehaddis." Rəbbinin nimətlərinə gəldikdə isə onlardan danış. Onlardan söhbət elə. Peyğəmbər sallallahu aleyhi ve sellemin sahabələri böyük sahabələri idi. Hansı ki İslamda böyük izlər qoyublar, böyük xeyirlər qoyublar. Onlar bəzən yığışardı. Allahın meyvəsindən, tərəvəzindən danışardı. Və bəziləri onları görəndə deyirdi ki: "Siz Peyğəmbər sallallahu aleyhi ve sellemin böyük sahabələrsiniz. Lakin meyvə tərəvəzdən danışırsınız." Onlar deyirdilər ki: "Biz bunlardan danışmaqla Allahın bizə olan nemətlərini xatırlayırıq." Və bu da insan gərək Allahın nemətlərini xatırlasın. Allahın ona olan nemətini, lütfünü, rəhmətini unutmasın. Necə Allah da başqa bir ayədə buyurur ki: "Vələvlə fədlullahi aleykum və rəhmətuhu ləttəbətumu şeytana illə qalilə." Əgər Allahın lütfü və rəhməti olmasaydı, az bir qisminizi çıxmaqla hamı şeytana tabi olardı. Gör Allah da bizə necə lütf eləyib ki, Allah da bizə hal-hazırda halalların üzərində cəm eləyib. Gör Allah da bizə necə lütf eləyib ki, zikr üzərində cəm eləyib. Hansı ki bu məclis üçün əzəmətli hədislər gəlir. Necə Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, Allah da buyurdu: "Ənə ində zanni abdi bi." Mən qulumun mənim barədə olan səninin yanındayam. "Və ənə məhu izə zəkərəni." Mən onunlayam. O məni zikr etdikcə. "Və in zəkərəni fi nəfsi zəkərtuhu fi nəfsi." O məni özündə xatırlasa, mən də onu özündə xatırlayaram. "Və in zəkərəni fi mələin zəkərtuhu fi mələin xayrin minhu." Əgər o məni bir toplumda xatırlasa, mən onlardan da daha xeyirli toplumun içində onları yad edəyərim. Allahın bizə olan nimətidir ki, Allah da Allah bizi öz zikri üzərində cəm eləyir, halalların üzərində cəm eləyir, haramlardan çəkindirir. Bu böyük nimətdir. Ona görə insan daim Allahın nimətlərini xatırlayıb Allaha şükür etməlidir. Allah da Allah buyurur ki, Qur'an-ı Kerimdə "Kulu minə tayyibəti mə rəzəqnəkum" Sizə verdiyimiz xoş ruzulardan yiyin. وَلَا تَتْغَوْ ف۪ي O ruzularda həddinizi aşmayın. Şeyh Sədr Rəhmə Allah deyir ki, ruzularda həddinizi aşmayın. Yəni, sizə verdiyim halal nimətləri mənə asilikdə istifadə eləməyin. Lakin Allah da belə eləyənlərin cəzasından danışır. فَيَحِلَّ عَلَيْكُمْ غَضَبِي Yoxsa sizə qəzəblənərəm. Təsəvvür et, Allah da deyir ki, sənə nimət vermişəm, mənə itaətdə sərf elə. Sənə çoxlu neymətlər vermişəm, mənim yolunda istifadə elə. Lakin deyir, neymətləri asılıydı istifadə eləsən, sənə qəzəblənərəm. Sonra Allah da buyurur ki, mən kimə qəzəblənsəm, fəqad həva, o məhv olar. Ona görə aləmlərə Rəbbi olan Allahdan qorxmaq lazımdır. Verdiyi neymətləri Allaha itaət və ibadətdə sərf eləmək lazımdır ki, Allah da onu artırsın. Sələmə İbn-i Dinar Rahimahullah deyir ki, Kullu ni'metin lə tuqarribuka min Allah fəhiyə bəliyyə.
sende olup seni Allah'a yakınlaştırmayan her bir nimet aslında nimet değil, o beladır. Hakikaten de beladır. O nimet ki, o mini ki, o ev ki, o evlat ki, o elimizde olan cihazlar, cibimizde olan maddiyat ve bütün nimetler eğer bizi Allah'a yakınlaştırmırsa dünyada da ahirette de aleyhimize bela olacak. Ona göre her bir insan Allah'ın nimetlerine göre Allah'a şükredemelidir ve Allah'ın nimeti olarak öz üzerinde görmelidir. Ne öz zekasından, ne atasından, babasından bilmemelidir. Ola bilər hissi olarak bəli atadan babadan kalır. Lakin atanı da babanı da əcdadları da yaradan, onlara doğrusunu veren alemlerin Rəbbi olan Allah'dır. Həmçin Allah da Qaruna və bilirsiniz Qarun kim idi? Malı ilə, mülkü ilə alemlerin Rəbbi olan Allah'a karşı gəlirdi. Allah da ona nəsihət edir. Allah da onu hatırladır ki Allah da ona deyir ki sənə verdiyin nimetlərlə ahirət diyarını kazan. Vələdən sonra nəsibəkə minə dünya, dünyadan da nəsibli olma. Allah da deyir sənə çoxlu nimetlər vermişəm. O nimetlərlə mənim razılığımı kazanmağın üzərində çalış. Demirəm ki hamısını xərclə, özünə də saxla. Əhsin kəmə əhsən Allahu ileyk. Allah'ın qullarına yaxşılıq elə. Allah üçün xərclə. Necə ki Allah sənə xərcləyir. Necə ki Allah sənə yaxşılıq eləyir. Allah da bizə nə veribsə, onunla Allah da razılığını qazanmağa çalışmalı. Mən də böyüklərimizin dualarına qoşulub. Allah da istəyirəm ki Allah da bizim bu gözəl diyarımızı əminamanlıq diyarı eləsin. Allah da bizim əminamanlığımızı davamlı eləsin. Allah da bizim ölkəmizi və digər müsəlman ölkələrini qorusun. Allah da bizim başımızı bütün xeyirlərə müvəffəq eləsin. Allah Teala onun verdiği kararlarda haqqa isabet etməyə nəsib eləsin. Allah Teala onu yaratdıqları şərindən qorusun. Allah Teala onu indiki vaxtından da izzətli eləsin. Allah Teala bizim düşmənlə üzbəyüz olan ordumuzun qəlbinə güc qüvvət salsın. Allah Teala onların qarşısında olan ordumuzun qəlbinə qorxu salsın. Ordumuzla üzbəyüz olan düşmənin qəlbinə qorxu salsın. Allah Teala ölən şəhidlərimizə rəhmət eləsin. Onların məqamlarını uzatsın. Onların yaxınlarına səbir versin, evlatlarına səbir versin. Və Allah da ona istəyirəm ki, Allah da ona bizim qardaşımızın və bacımızın bu evliliyini bütün xeyirlərin üzərində cəm eləsin, bərəkətli eləsin, onlara əməli salih, xeyirli, faydalı evlatlar nəsib eləsin. Bütün xeyirlər Allahdandır. Xətalar bizim nəfsimizdən və şeytandan. Əqulü məsəmiqdum və əstəqdirullah əliyyə və ləkum və lisəl müslimin min kulli zəmin فاستغفروه إنه هو الغفور الرحيم أعوذ بالله من الشيطان الرجيم ومن آياته أن خلقكم من تراب ثم إذا أنتم بشر تنتشرون ومن أزواجا لتسكنوا إليها وجعل بينكم مودة ورحمة إن في ذلك لآيات لقوم يتفكرون ومن آياته خلق السماوات والأرض واختلاف ألسنتكم وينزل من السماء
يعقلون ومن آياته أن تقوم السماء والأرض بأمره ثم إذا دعاكم دعوة من الأرض إذا أنتم تخرجون ضرب لكم مثلا من أنفسكم هل لكم مما ملكت أيمانكم من شركاء فيما رزقناكم فأنتم فيه سواء تخافونهم كخيفتكم أنفسكم كذلك نفصل الآيات لقوم يعقلون بل اتبع الذين ظلموا أهواءهم بغير علم فمن يهدي من أضل الله وما لهم من ناصرين فأقم وجهك فطرة الله التي فطر الناس عليها لا تبديل لخلق الله ذلك الدين القيم ولكن أكثر الناس لا يعلمون منيبين إليه واتقوه وأقيموا الصلاة من الذين فرقوا دينهم وكانوا شيعا كل حزب بما لديهم فرحون أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن ألف لام را تلك آيات الكتاب المبين إنا أنزلناه قرآنا عربيا لعلكم تعقلون نحن عليك أحسن القصص بما أوحينا إليك هذا القرآن وإن كنت من قبله لمن الغافلين إذ قال يوسف لأبيه يا يا أبت إني رأيت أحد عشر كوكبا والشمس والقمر رأيتهم لي ساجدين قال يا بني لا تقصص رؤياك على إخوتك فيكيدوا لك كيدا الشيطان للإنسان عدو مبين وكذلك يجتبيك ربك ويعلمك من تأويل الأحاديث
Fala.